Bugün Bakı-Şuşa reysi ilə hərəkət edən ilk sərnişin avtobusu Şuşa şəhərinə çatıb. Muğan TV xəbər verir ki, saat 13:00 radələrində şəhərə daxil olan və 44 sərnişin gətirən avtobus keçmiş avtovağzal ərazisində qarşılanıb. Qarşılama mərasimində Prezidentin Şuşa rayon üzrə xüsusi nümayəndəliyinin, Şuşa şəhər dövlət qoruq idarəsinin, Şuşa şəhər polis şöbəsinin əməkdaşları və şəhər ictimaiyyəti nümayəndələri iştirak edib. Prezidentin Şuşa rayonu üzrə xüsusi nümayəndəsi Aydın Kərimov çıxışında qeyd edib ki, Bakı-Şuşa avtobus reysinin açılması şəhər üçün xüsusi əhəmiyyət daşıyır. Kərimov bildirib ki, Şuşanın azad olunduğu gündən bir ildən bir qədər çox vaxt keçibdir. Bu dövr ərzində Prezident İlham Əliyevin tapşırığı və nəzarət altında şəhərdə 20 miqyaslı bərpa və quruculuq işlərinə başlanılmışdır. Bunların sırasında tarixi mədəni abidələrin bərpası, yeni məktəb, xəstəxana, müasir yaşayış kompleksinin inşasını xüsusi qeyd etmək olar. Xüsusi nümayəndənin sözlərinə görə Bakı-Şuşa avtobus reysinin ilk sərnişinləri mədəniyyət paytaxtı elan olunan Şuşa ilə əyani tanış ola biləcək.